Salam, hoş gördük değerli izleyiciler. Bugün beşeriyet için, dünya için çok önemli bir problem hakkında danışacağız. Global iklim değişikliği. Son illerde özellikle öten əsrdən başlayarak global iklim değişikliği daha da aktualdır ve bu problem anbaan artır. Ona göre ekspertler, bu sahne mütəxəssisləri zaman zaman bununla bağlı həyəcan təbliğ çalıblar. Bugün de biz verilişimizde məhz bu mövzuya toxunacağız. Çok değerli qonaqlarımız var. İlçin Sultanov, İlçin Bey, hoş gördük sizi. Respublika Orientoloji Cəmiyyətinin sədri, biologiya üzrə fəlsəfə doktoru, doçent İlçin Sultanov. Və İlqar Hüseynli, İlqar Bey, daha geniş təqdimatı belki gerek yoxdur. Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynli. Təxminən yarım saat ərzində bu mövzuya aydınlık getirmeye çalışacağız. Sizin fikrinizce ülkemizde iklim değişikliğinin hansı fesadları mövcuddur? Mənim fikrimcə qlobal istiləşmə, yəni sadəcə bizim ölkəmizə məxsus bir problem deyil. Yəni ümumi bütün dünya digər ölkələr problemidir. Yəni buna görə də hal-hazırda dünyanın ən qabaqcıl insanları, yəni Bill Gates, Elon Musk kimi şəxslər bunun qarşısını almaq üçün müxtəlif ideyalar üretir. Hal-hazırda yəni ən insanların nəzərində olan mövzudur bu. Qlobal istiləşmənin bir növü gələcəkdə hansısa canlıların tükənməsinə falan səbəb ola bilər. Bunda bir nömrəli günahkar insanlardır. Çünki təbiəti qorumurlar, kirləndirirlər və ekolojiyaya zərər verirlər. Zavodlar, fabriklər və yaxud da ki, plastik əşyalar kimi. Mənə gəlir ki, bunun qarşısını insanlıq olaraq, indidən alaraq dünyamızı müdafiə etmək lazımdır. Bizim ölkədə şəxsən mən görmürəm. Niyə görəm? Necə? Çünki zavod fabrik işləmir. Əsas iqlimi pozan olardı, olan tüsusudur. Azalı baxırmaqlar. Amma sudur, çirklənmədir. Suyun israfçılığı. Əsas olur, başqa. Baxanda belədçinə ekologiya. Birinci torpağı bir də sudur. Və olan çirklənməməsi vacib. İqlim dəyişikliyi olsa belə mən normal baxıram. Çünki bilmək olmur da təbiətdir. Nə gəlir təbiətdən. Hə, belə də sellər gəlir indi, fəsadları var əkinə, biçinə. Torpağı məsələn yuyur aparır seldə, məhsula ziyan vurur, belənçinə bir şeylərdə. Birinci, ən yüksək temperatur, birinci növbədə. Bir də su çatılmazlığı. Əsas məsələ bizdə budur. Əgər su yoxdursa, kənd təsərrüfatında da problemlər yaranır. Ümumiyyətlə, su çatışmamazlığına səbəb nədir ki? Səbəb qışda qarın olmaması, dağ şəraitində, Kür çayında, Araz çayında suyun az olması əsas səbəb bu deyil. Sonra özəl sahələrdə əkinci sahələr çoxalması, balıqçılıq açılması əsas səbəb bundan ibarətdir. Görsə, Aran rayonlarında su çatmır bəzən. Hətta görsə, Neftçalı rayonunda su, keçən il, iniş il su qıtlığı yarandı, hədsiz dərəcədə. Prezidentin göstərişi ilə orada maşınlarla su daşındı. Bu iqlim dəyişikliyidir, maramsın. İqlim dəyişikliyinin fəsadları belə ki, sellər olur, dağdır bütün. Qabaq belənçinə olmur yaxı. Dağıntı olmurdu. Sel olur deyil, amma dağıntı olmurdu. İndi çox dəhşət dağıntı. Sonra sular azalır. Bu da bizə yaşayışa su çatqıtlığını əmələ gəlir. Qabaqları elə haranı qazırsın, su çıxırlar. Dağları baxır, gedirdin, gördün qeynama. Başlayırdın o sudan içməyə, səri, təmir. Hələ yoxlanmamış eləməmiş. Anda indi o nəm üzüm əkdilər, neynə bax saldılar. Oğul deyirlər ki, eşitdiyimə görə, o suyu çəkir, onlar onlar quruyur. Sonra da açıq səhədiyim də mən, bu sular. Orada mesela keçmişdə su var idi, belə bulaqlar var idi. Hara gedirdin də, şəhərdən çıxırdın, ya şəhərə gətirirdilər, rayona gətirirdilər, su, su. O su gecə gündüz axırdı, kəsilmirdi. Buradan axırdı, oradan çıxırmırdı. Amma indi deyirsiniz ki, su ehtiyatlarımız azalır. Ha, indi o su neynədirlər? Biri məsəl üçün süt zavoduna çəkdi, biri məktəbə çəkdi, o bulaqları. Belə-belə dağıldı da, itdi, getdi.
Məsələn, o şey belə su azalır da. Bunu çox gözəl hiss edirəm. Bu iqlimin dəyişikliyi, bu istinin heç nəyə xeyri yoxdur. Taksi sürücüsünə də, müştəriyə də, insanlara da, hər şey məhv edir də. Regionlarda belə həddindən artıq isti olanda su qıtlığı olur, su qıtlığı yaşanılır. Məhsulları yetişdirib istifadə bazarlara çatmaq olmur. Məhv olur, yanır gedir də, qurur gedir. İsti belə çox təsəvvür, kənd təsəvvürlərində güclü ziyanlar vurur. Turizmə də, hər şeyə də ümumiyyətlə bu istinin bir xeyri yoxdur valla. İqlim dəyişikliyi ümumiyyətlə fəsadları, qlobal istiləşmə və su ehtiyatının azalması ola bilər. Su ehtiyatlarının azalmasının bir problem olduğunu qeyd elədiniz, dediniz. Bu problemin aradan qaldırılması üçün bir axsaqqal olaraq, bir dünya görmüş insan olaraq nəyi məsləhət görərdiniz? Əsas su, məsəl üçün, indi bir söz deyim, indi bu bizlərdə bilmirəm, indi bəzi ölkələrdə var. Su açıb bıraxırlar, işlətmirlər. Amma qabaqlara elə diyor idi, su, məsəl üçün, qənaətlə işlədir. İndi ancaq indi bir balaca yer olsun, nə qədər su gedir, 2 maşın su, 1 ton su gedir. Hazır onun məsəl üçün yer zibirlidir də. Qabaqları süpürürdülər, sonra yoğurdular da az. Bir, nə bilim, 100 litrindən yoğurdular. İndi elə eləmirəm, süpürmə yoxdur. Hələ şlanqı tutur. Su da sel kimi gedir. O su qıtlığı belə olur da. İndi sular da var, mən deyim, ki, ölkəmizdə sular çoxdur, onları yırtdılar. Gən də biz sudan ehtiyac olmaz. Sonra da ki, bizim başımıza, suyumuzu görsən nə qədər çirkləndirirlər. Öz torpağımızda ermənilər çirkləndirir. Bu, o suada nə elə çirkləndirir ki, sahəyə də onu istifadə eləmək olmaz. İçməyə də. İçməyə heç içmək. Zəhərli sudur. Bax, onunla da məşğul olan qurumlar var da. O qurumlar işlərini möhkəm tutsunlar, məşğul olsunlar elə şeylərlə. Yəni, bu əhali neynəsin ki bunun üçün? Məsələn, okyandaşı duzlu suları duzlaşdırırlar qurumlar vasitəsi. Daha? Daha, məsələn, ətraf mühiti təmiz saxlasaq, yağıntılar daha çox olar və su ehtiyacımız belə azalmaz. Okeandakı suların duzlu miqdarını aşağı salmaq, bu necə ola bilər? Bunun çox su qurğuları var, amma biraz enerji sərf edir. O məcbur da, yəni, başqa variantı. İnsanlar çalışsınlar ki, ətrafı zibilləməsinlər. Yəni, təbiətdə bir plastik heç nə atmasınlar. Çünki elə olur ki, kiçik bir plastik budulka 200 il, 300 il torpağın üzərində qalır və çürümür. Həmçinin də indi çox görülür ki, dənizdən hansısa balıqların bədənlərində falan çıxılır. Həm də onları zərərləyir. Həm də ki, bir növü qlobal istiləşməyə bir növü dolayı səbəb olur da. Ona görə də mən fikirləşirəm ki, bunun qarşısını almaq üçün biz daha diqqətli olmalıyıq. Qızım, bilirsən, bu gəri insanlar özləri belə şeyə, beləncənə işləri özləri fikir versin. Burada hər bir fərd, hər bir insan özünə asılır. İsrafçılığa yol verilməsin. Sonra ki, dənizə kanalizasiya sularını bıraxması əsas olur. Çayları çirkləndirməsi. Elçin bəy, sizlə başlayaq lütfən. Mən istəyərdim ki, bu iqlim dəyişikliyinin, dünyada baş verən bu iqlim dəyişikliklərinin hansı formada özünü göstərməsi ilə bağlı deyək. Bu, niyə görə beynəlxalq problem sayılır? İlk öncə bu məsələyə bir aydınlıq gətirək. Siz iki müxtəlif sual verirsiniz. Niyə bu dünya üzrə problemdir? Bu bir sualdır. Və iqlim dəyişikliyi nədir? Bu başqa sualdır. İqlim dəyişikliyi həmişə olub. Hindi də olur, keçmişdə də olur, gələcəkdə də olur. Bu, normal bir şeydir. Yəni, mən sizə deyim ki, mən məktəb qutaranda Xəzər dənizi çox çəkilmişdi geri. Deməli, 50 metrlik çimərlik olmuşdu 500 metr. Və gəlmişdi, dirənmişdi. Deməli, başlanğıcında qayalar var idi. Baxdım ki, o qayalarda belə dəmir halqalar var. Deyir, nədir? Bura deyir, gəmi bağlayırdılar. Qayıq bağışlayın, gəmi yox, qayıq. Mən mətəl qaldım, bak, dəniz 500 metrdədir. Deməli, vaxt olub ki, dəniz bu qayalara sövkənirdi demək olar.
çəkildi. Mən getdim Moskvaya oxumağa. Bir neçə il keçdi, qayıtdım ki, çimərlik yoxdur. Elə dəniz gəlib dirənib bu qayalara. Təbək sərədindən. Deməli, görürsünüz, Xəzər dənizinin çəkilməsi və qabarması bizim üçün çox yaxşı indikatordur ki, ümumiyyətlə, iqlim dəyişir və necə dəyişir. Yəni, aydındır ki, çox sadə deyək ki, istiləşmə gedəndə Xəzər dənizinin 80% suyu Volqa çayından gəlir. Volqa çayına istilik olanda çox, buxarlanma çox olur. Volqa çayının suyu azalır, Xəzər dənizi balacalaşır. Vaxt olub ki, bilirsiniz ki, Səbail qəsri var dənizin altındadır indi. Vaxtı ilə deməli, o burada olub. Vaxt olub, hətta deyirlər, Azərbaycandan, Türkmənistanına adalarla demək olar ki, gedib gəlmək olurdu. Adalar qalxırdı yuxarı. İndi 300 kilometrə yaxın məsafədir. Orada bir dənə, iki dənə ada, o da sahillərə yaxındır. Yəni, iqlim dəyişməyi həmişə olur. Bak, Qrinlandiya adası var. 2 kilometr buz örtüyü var onun. Adı Qrinlandiya, yaşıl adı. Bu parası yaşıldı. Deməli, 13-cü əsrdə Erik Rüji deyirdilər, Kürən Erik. Ora gələndə orada ot var idi. Yəni, o vaxtı iqlim istiydi. Kifayət qədər istiydi ki, 2 kilometr buz yox idi. İndi bizdə də panika salıb deyəndə, amandı buzlaqlar ərir. Bir yadlarına salsınlar ki, 700 ildə bax, 2 kilometrlik buzlaqlar yoxa çıxmışlar, ama sonra nədənsə bərpa olundular. Deməli, iqlim daimi dəyişir. Bu hara bağlanır? Bu planetlərin quruluşuna bağlanır. Hı-hı. Bilirik ki, yer kürəsi günəşin ətrafında elipslə fırlanır. Ara bir cüzi dəyişikliklər olur, yer kürəsi biraz yaxınlaşır günəşə, biraz uzaqlaşır, yaxınlaşanda istiləşmə olur, uzaqlaşanda soyuqlama olur. Bunu nədənsə demirlər, amma buzlaqların əriməsini, dağlarda əriməsini, okeanda əriməsini böyük bir panika salırlar, hayküy salırlar, hər yerə göstərirlər, adamın necə deyilir, gözünə soxurlar. Yəni bu problem sayılmamalıdır? Yox, bu... Bunu problemi şişirdirlər, çünki dalında məqsəd var. Amma var da problem. Dalında məqsəd var ki, bunu manipulyasiya eləmək, cəmaatı, vətəndaşları daimi qorxuda saxlamaq və daimi qorxuda olan adamı nə istəyirsən, yeridə bilərsən. Çox maraqlı. Amma bu problem daha çox 20-ci əsrdə qabardı, İlqar bəy, elə deyilmi? Niyə məhz 20-ci əsrdə bu? Yəni, bu texnologiyanın inkişafı ilə bağlı oldumu, yoxsa bəşəriyyətin yeni elmlərə əl tapması ilə bağlı olduğu. Çünki Elçin müəllimin deməyinə görə, yəni ona istinad etsək, bu insanları bir qorxutmaq. Yəni bunun bir siyasi tərəfləri də var, bunun başqa tərəfləri də var. Çox maraqlıdır. Bəşəriyyət nədən narahatdır? Resursların tükənməsindən. Həmişə narahatdır. Burada həm su resurslarından söhbət gedir, həm də digər təbii resurslardır, həm də yaşıllıq və bizim ekosistemdə göstərilən o yaşıllıq sistemlərinin resursların tükənməsindən söhbət gedir. Resurslar niyə tükənir? İnsan sayı kifayət qədər artır. Yeni texnologiyalar, yeni istehsal münasibətləri ortaya çıxdıqca həmin resurslardan istifadə çoxalır. Tutaq ki, bayaqları belə sadə bir misalla başa salın. Bayaqları taxtaya olan tələbat, məsələn deyək ki, 1000 kub idisə, indi olub 100 min kub tələbat artdıqca təbiətdən istismar da çoxalır. Və insan sayı çoxaldıqca bu problem dərinləşməyə başlayır və insan nədən qorxur? Mən sabah susuz qala bilərəm. Yalnız o yaşıl ehtiyatlarımızın tükənməsi deyil, həm də bizim su ehtiyatlarımızın tükənməsi baş verir. Su ehtiyatlarımız niyə tükənir? Yenə səbəb ondan ibarət ki, insanlar daha konfortlu həyat istəyirlər, daha rahatçılığa təminat istəyirlər və bu da burada da əsas faktorlardan, rol oynayan faktorlardan biri həm də su mənbələridir. Yəni bu məsələlər o həyəcan təbili deyirik ki, onun yaranmasına 20-ci əsrdə səbəbdir. Ona görə ki, texnologiya, elm, inkişaf əsri 20-ci əsrdən start götürməyə başlayıb. Və bu faktorlar, biz deyək ki, məsələn, elementar bir şey deyim sizə mən, biz hətta 30 il bundan qabaq dükanlara gedəndə biz bir növ mebel müşahidə edirdik. Dünyanın hər yerində mən deyərdim. Amma indi təsəvvür edin ki, bu yeni texnologiyalar, istehsal imkanları artdıqdan sonra biz bir mebel dükanı, tutaq ki, Azərbaycanda ən böyük mebel dükanlarına gedəndə biz
O kadar müxtəlif çeşidlər, o kadar müxtəlif modellər görürük ki, hətta insan fikirləşir ki, bunun hansını mən alım. Hər halda bunun qapalı sovet sistemi ilə də bağlılığı var. Bağlılığı var, deyil. Bəli. Bu mənada, bu mənada biz, bax bu mənada 20-ci əsrdə doğrudan da həyəcan təbiri var. Mən proseslər də var. Mən onun bir neçə nümunəsini ileriki dəqiqələrdə danışarım. Elçin müəllim, bu 20-ci əsrdə bu məsələnin qabarması ilə bağlı, və bunun qarşısının alınması ilə bağlı. Aydındır, birinci növbədə bu problemlər həmişə olub. Və tarixdə var ki, bəzi ölkələr 7 illə məhsul olmuyor. Adamlar bir-birini yeməyə başlayırdı. Bax, o vəziyyətə çatırdı. Bunlar, bu problemlər keçmişdə də olub. Sadəcə o vaxtı internet olmuyor, teleqraf olmuyor, bu geniş yayılmayıb məlumatlar. Bir ölkədə bədbaxtçılıq idi, o bir ölkə yaxşı yaşayırdı, heç xəbəri tutmurdu. Amma indi bir ölkədə olan problem o dəqiqə, sabahı gün, bir saatdan sonra, 5 dəqiqədən sonra bütün dünyaya yayılır. Ona görə indi hər bir problem harada çıxsa, o dəqiqə olur dünya səviyyəli problem. Bu məsələdir. Və bu, bilirsiniz, geniş bir imkandır vətəndaşların fikri ilə manipulyasiya eləmək, onlara təsir eləmək. Çünki bircə dənə Murdoch kimi misal üçün də məşhur bir media maqnat ol, sən bütün dünyaya təsir edirsiniz. Və bunun çox yaxşı mexanizmləri var. Onlar indi işləyir dünyada. Mən bunu ekologiyada görürəm, təbiət mühafizədə görürəm. Bunun üsulları var, yanaşmaları var. Və bütün başqa sahələrdə də bu manipulyasiya metodları işləyir. Və təəssüf ki, bu, bilirsiniz nədən istifadə edirlər? Axı biz nə qədər savadlı olsaq da başqa sahəni bilmirik. Öz sahəmizi bilsək də başqa sahəni bilə bilmərik o səviyyədə. Və bundan istifadə edirlər, sizə elə məlumat verirlər ki, siz onu yoxlaya bilmirsiniz. Misal üçün, bu iqlim dəyişikliyində mən keçən il növbəti 5 illik hesabat çıxmışdı. Hesabatda ancaq qara piyar gedir. Hər şey pis olacaq, temperatur qalxacaq. Bu 100% bu iqlim dəyişikliyi insan tərəfindən törədilib, amma sübut dəlil yoxdur. Sübutları yerinə yazırlar. Biz 1300 səhifəlik hesabat hazırlamışıq. 62 mütəxəssis 40 neçə ölkədən onu hazırlayıb, gedin oxuyun. İndi mənim sizə sualım. Hansı normal adam 1300 səhifəlik hesabatı oxuyacaq? Yəni fiziki cəhətdən. Yəni Einstein o boyda nəzəriyyəni hazırlayıb cəmisi 20-22 səhifədə. Nə bunların imkanı yoxdur 20 səhifədə normal qısa bir hesabat hazırlasınlar. Yəni çatımlı olmasın. Ki biz oxuya bilək. Yox, o yoxdur. O 20 səhifəlik hesabatın conclusion deyirlər də, bilirsiniz. O yoxdur. Söz çıxan kimi deyək, ged 1300 səhifəni oxu. Amma sizi yaman qorxuzurlar. Amandır. Bilirsiniz, iqlim dəyişikliyi gedir. Problem ondadır ki, sübut yoxdur ki, bu bizim fabrik və zavodlarla və bizim fəaliyyətimizlə törədilir. Təbii bu günəşə planetin yaxınlaşması ilə törədilmir. Misal sizə çəkin. İslandiyada bircə dənə vulkan püskürdü bir 10 il qabaq. 2 ya 3 həftə Avropada təyyarələr uçmadı. Hansı fabrik, zavod belə çirklənmə eləyib ki, sonra 3 həftə təyyarələr uçmasın. Yaxud da İndoneziyada bir 150 il qabaq bir vulkan püskürdü. Bir çox ölkələrdə sonra 7 il normal yay olmadı. Məhsul yetişmədi. Və dəfələrlə tarixdə də belə olub, sadəcə Fransada aclıq olanda onlar nə bilsin ki, İndoneziyada vulkan püskürüb. Sözsüz 16-cı, 15-ci əsrdə bunu kim biləcək? İndi biz bunu bilirik ki, Trakataldı nə də adı o vulkan püskürəndə Avropa ölkələrində dalbadal neçə il məhsul olmadı. Bax, bu faktlar göstərir ki, hələ də təbiətin təsiri qat-qat bizim bütün bəşəriyyətin təsirindən güclü olur iqlimə. Aydın. İqlimə. Amma meşə kəsmək, heyvan öldürmək, balıq tutmaq burada biz üçün çoxdan bütün həddləri keçmişik. Gələk Azərbaycana, Elçin müəllim. Buyurun. Gələk Azərbaycana. Bax, Azərbaycanda bu qlobal iqlim dəyişikliyi necə özünü göstərir? Nəzərə alsaq ki, aha, çox güzel sualdır. Bu problemi biraz da lokal öz ölkəmiz səviyyəsində dəyərləndirək. Və bu problemin Azərbaycanda həlli üzrə hansı addımlar? Ekoloji tərəfi var və idarəçilik tərəfi var. Sizin sual iki tərəflidir. Ekoloji budur ki, bax görürsünüz Bakıda neçə gündür, bax indini götürürəm, bu günləri. Küləkli, güclü küləkli havadır, günəş az-az çıxır, amma bir dilə yağış yağmır. İndi gedək 100 kilometr yuxarı dağlara, Quba olsun, Qəbələ olsun, istədiyiniz İsmailə olsun, qəşət yağışlar, sellər,
Nə bilim, su hər yerə aparır, torpaq yolur, eroziya gedir. Bakıda heç nə yox. Yəni, Azərbaycanda birinci, biz deyə bilmərik ki, bütün Azərbaycan eynidir. Bizdə maşallah, bəziləri deyir, 9, ən azı 7 iqlim qurşağı var və 7 tamam müxtəlif landşaflar var. Yarım səhradan tutmuş az qala tundraya oxşar, bizim o yaylaqlar tundranın analoqudur, bir növ bilirsiniz. O cür qurşaqlar var. Və hər bir bu qurşaqda iqlim dəyişdiyi başqa cür təsir edir. Yaylaqda bir cür təsir edir. Bakı Abşeron ümumiyyətlə xüsusiyyidir. Burada külək, çox güclü küləklər var. Burada tamam başqa cür təsir edir. Yarım səhrada düzəndə başqa cür. Orta meşə qurşağında başqa cür. Və bunların hamısını nəzərdə alıb hər bir belə qurşaq üçün, hər bir iqlim zonası üçün biz gərək öz xüsusi yanaşmanı işləyək. Bu ekologiya məsələsi deyil. Bu birinci növbədə idarəçilik, menecment məsələsi. Doğru. Mən bununla bağlı istəyirəm bir maraqlı bir məsələni diqqətə gətirəm. Yəni ağırlı bir məsələni konkret Azərbaycana bağlı. Məsələn çox çox dəhşətli bir problemdir ki, biz artıq Azərbaycanın 3-cü həcminə görə ən böyük göl olan Hacı Qabil gölünü itirdik. O Azərbaycan üçün çox böyük itkidir. Mən onu istəyirəm bütün Azərbaycan tamaşaçılarımıza da bəyan edeyim. Biz bununla bağlı çox çalışdıq. Monitorinqlər elədik. Hökumətlə çox maraqlı bir hesabat sənədi hazırladıq. Şərq tərəfdaşlıq vətəndaş cəmiyyəti platforması çərçivəsində. Tədqiqatlar elədik. Video rolik çəkilişlərimiz oldu, ictimaiyyətə təqdim elədik. Və bütün hazırladığımız hesabat sənədlərini, monitorinq sənədlərini təqdim etdik Milli Məclisin ekologiya komitəsində bizim görüşümüz oldu. Sadiq müəllim var orada, ekoloji komitənin sədri. Onunla da görüşümüz oldu. Sənədləri təqdim elədik. Hətta biz xahiş elədik ki, bu gölə sahib çıxaq. Hələ tam qurumamışdı. Biz həyəcan təbliğini çalanda. Neçənci il idi? 3 il bundan qabaq. 2008-də bizim kitabımız çıxdı. Və məlum oldu ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi Hacı Qabul yolunun xilası ilə bağlı 6-7 milyon manata yaxında vəsait ayrılıb. Bəlkə də biraz çox, indi mən o rəqəmi dəqiqləşdim, amma milyondan söhbət gedir. Bir neçə milyon vəsait ayrılıb. Qurumasının qarşısını almaq üçün. Qurumasının qarşısını almaq üçün. Orada sadəcə olaraq, həm də ora bir ağacan çayı bilirsiniz, birləşirdi. Onun suyunun stabil saxlanmasında onun çox gözəl imkanlar yaradırdı. Ağacan çayı haradan götürdü suyu, mənbəni kürdən. Kürün quruması, kürün aşağı səviyyəyə emməsi, həmin o ağacana, kanalına o suyun daxil olmasında çətinliklər yaratdı. Orada quraşdırılan motorlar xarab oldu. Motorların elektrik cəryanına məsrəf olunan pulunu ödəmədilər. Başa düşsünüz, idarə etmənin təsirindən dəhşətli bir fəlakəti biz artıq yaşadık. Bunun adına qlobal iqlim dəyişikliyi ilə qoymaq olmaz. Burada sırf idarə etmə problemi. Amma həm də mən düşünürəm ki, burada iqlim dəyişikliyinin hansısa bir təzahürü var. Amma o iqlim dəyişikliyinin... Önləmək olardı da. Bəli, bax, yaratdığı problemə qarşı dövlət idari orqanlarının, komitələrinin, nazirliklərin ÖGEY münasibəti, idarə etmədəki problem. Burada artıq üst-üstə düşdü. Mən əlavə eləmək istəyirəm. İlqar bəyə deyiləm. Birinci, bizim hələ 2008-ci ildə göl ciddi quruyanda kitabımız çıxdı. Hacı Qabul gölünün ekoloji vəziyyəti. Və orada biz yazırıq ki, ekoloji katastrofa baş verir. Artıq azca bir 10-15 santimetrlik su qalırdı. Sonra bizə təbii heç kim qulaq asmadı. Halbuki bu kitabı göndərdik uyğun idarələrə və s. Və bir neçə ildən sonra belə bir hadisə oldu ki, bizim cənab prezident gəldi oralara, başqa bir su anbarı yaxınlığında açandı və gördü ki, necə bir quru bir yerdir və orada yerli əhalinin nümayəndələri ona çatdırdılar ki, bəs belə-belə böyük gölümüz var idi, quruyub. Və onda prezident sərəncamı çıxdı, İlqar bəy, onu demək, prezident sərəncamı var, süni və qeyri və yarım təbii göllərin bərpası haqqında. Belə bir sərəncam var. Fərman, bağışlayın, prezident fərman. Onu heç kim həyata keçirmir. Deməli, bir neçə nazirliyi yığışdı, müzakirə elədi, o cümlədən ekologiya nazirliyi. O da bilirsiniz ki, həmişə bütün nazirliyin içində ən zəifi çıxır adətən. İş onda qalıb. Yerli əhali söhbət edir ki, hətta sel, daşqın olanda o suları gölə yönəltmirlər. Kiminsə nar bağlarına yönəldirlər, başqa yerlərə.
Və bu idarəçilik problemi deyil, bəs nədir? Bəli, ekoloji, mən özür istəyirəm, həmin Azqabul gölün ətrafında bugünləri yüzlərlə milyon kubluq su tutumu olan balıqçılıq gölləri yaradılıb. Orada var o su, onlar qurumur. İstəyəndə bıraxılır. Onlar qurumaz. Onlar qurumur, o sular. Orada böyük bir balıqçılıq təsərrüfatları qurublar. Göl qoruyur, amma vaxtı ilə SSR dövründə. Azərbaycanda yeganə o baydarka idman növü, bilirsiniz, avar çəkmə idman növü həmin Hacqabul gölündə olub və hətta Hacqabul gölünün ətrafında pioner yay düşərgəsi olub məktəblərin. Və SSR-nin müxtəlif ölkələrindən, müxtəlif şəhərlərindən həmin Hacqabul gölünün ətrafında həmin o pioner düşərgəsində məktəblər gətiriblər və o avar çəkmə idman növü ilə məşğul olunmuşlar müxtəlif və mən Elçin müəllim daha yaxşı bilir. Onun həm də 108 biomüxtəlifliyi özündə birləşdirirdi. Həm də Hacqabul gölü bu qırmızı kitabda olan iki növ, biri xərçənglərin, bəli. Bəli, bəzi qırmızı növlər yoxdur. Bəli, qırmızı flamingoların da həm də qış düşərgəsi olub. Onlar o göl çox qədər əhəmiyyətli idi gözümüzün qabağında. Çox təəssüf edirəm. Yəni mən bu ekoloji fəlakətə bir də tarixi coğrafiyamız olan Urmu gölünün qurmasını da əlavə etmək istəyirəm. Gerçəkdən orada da idarə etmə problemi yaşandı və o çox böyük bir ərazini əhatə edirdi Urmu gölü. Bilirsiniz, mən sizə deyim ki, quraq ərazilərdə bizim düzən, Azərbaycan bir tipli ölkə deyil də, bunun çox nəm əraziləri də var, çox quru əraziləri də var. Bizim o düzən ərazilər quraq tipli ərazilərdir. Və bu ərazilər Mərkəzi Asiyada, Ərəb ölkələrində, İranda, Pakistanda və s. yayılır. Bunların hamısının problemi eynidir. Şirin su mənbələri hamısı istifadə olunur əkin biçinə su almaq üçün. Və o qədər çox istifadə olunur ki, sadəcə bu göllər quruyur, gedir. Misal ki, Urmiya gölünə şirin su tökülürdü. Oradan çıxan çay yoxdur deyə, Urmiya gölü şorandı. Çıxan çay olsaydı, orada şirin su olardı. Aydın. İndi bu çaylar sadəcə orada su çatdıra bilmir. Çünki orada su bəndləri də vuruldu. Yəni, hər halda şirin su özələrinə işarə etdiniz yeri gəlmişkən, bu qlobal iqlim dəyişikliyi ilə bağlı şirin su özələrində kəskin azalma müşahidə edilir. Yəni, bu öz-özlüyündə təbii ki, kənd təsərrüfatı sektorunu əhatə edir. Elə deyilmi, Elçin bəy? Bəzəl ondadır ki, təkcə şirin su yox, şoran sular da qoruyur, gedir. Sadəcə şirin su bizə daha vacibdir. Kənd təsərrüfatı üçün vacibdir, ona görə. Bu istiləşmə gedəndə isti quraq iqlimli torpaqlar belə olur da. Bu normal. Bax bu problemin həlli üçün vətəndaş cəmiyyəti institutları nə etməlidir? Çox gözəl sualdır. Əlbəttə, vətəndaş cəmiyyətinin əsas məqsədi nəzarət. Biz Sovet vaxtı nəzarət təşkilatı olub da, xüsusilə xalq nəzarəti adı. Bəli, bəli. Faktiki bizim vətəndaş cəmiyyəti bu xalq nəzarətidir ki, bunu bütün dövlətlər, inkişaf etmiş ölkələrdə qəbul edir ki, elə funksiyalar var ki, məsəl üçün, dövlət təşkilatı özünü yoxlaya bilməz. Bu mümkün deyil ki, eyni təşkilat həm, məsəl üçün, qorubu yaratsın, həm də yoxlasın ki, o qorubda brakonyerlik olmasın. Axı, təşkilat eynidir. Onun üçün, məsəl üçün, əksər ölkələrdə, Sovet vaxtı bizdə də qoruqlara yiyə çıxan bir nazirlik idi, amma onları yoxlayan tamam, başqa nazirlik. İndi çoxdandır bunları birləşdiriblər bir ələ. Bu menecmentin əksinə gedən, başı menecment prinsiplərinin əksinə gedən bir faktor, bu faktu belədir də. Və bu idarəçilik problemləri, harada ki siz ekoloji problem görürsünüz, onun dağında həmişə idarəçilik problemi durur. Əgər Aral dənizi quruyubsa, çünki Sırdariya, Amudariya çaylarının suylarını yerli zaman, hamısı pambığa, əkinə, biçinə işlədib, buna nəzarət olmalıdır ki, suyun bir hissəsi işlənməsin və geçsin Aral dənizinə. Bunu eləmədilər, Aral dənizi qurudu. Bunu adi adam bilməyə bilər. Amma alim mütəxəssis bunu bilməlidir, başa düşməlidir və vaxtında xəbər verməlidir. Əgər dövlətdə yuxarı ilə aşağının əlaqələri yaxşıdırsa, bu çatır. Amma misal üçün, Sovet dövlətində belə deyildi. Onun üçün orada Xəzər dənizi quruyanda bəzi alimlər pul qazanmaq üçün öz şəxsi maraqlarına görə ideya verdilər ki, gəlin Qarabağa qolu bağlayaq. Körfəzini bağlayaq. Elə o bağlanan kimi
Xəzər başladı qalxmağa, məcbur oldular tezdən onu patlatsınlar. Bak, nədəndir bu? Çünki əksəriyyətin fikri yuxarıya çatmırdı, rəhbərliyə çatmırdı. Bir qrup alim, necə deyirlər, ələ almışdı hər şeyi. Bu alimlər şəxsi məqsədləri ilə belə deyirlər. Amma nəsə dəyişibmi? Bütün, bilirsiniz, Amerikada və yaxud Kanadada bu mümkün deyil. Mən sizə bir misal çəkim. 2001-də ekoloq kimi, mən bir qrup bizim ekoloqla Amerikada olmuşam. 48 ekoloji təşkilatlarla, həm dövlət, həm qeyri-dövlət, hamı ilə görüşdük. Amerikada ekoloji vəziyyəti gördük. Onda bizə belə bir şey danışdılar ki, Reaganın vaxtında Amerika zavodlarında belə qərara gəldilər ki, böyük 200 metrlik borular qaldırsınlar ki, çirkablar ətrafa tökülməsin, getsin atmosferi fikirləşdilər, kosmosa gedər, arası ki, bu kosmosa zaten getmədi o çirkablar, getdilər Kanada'ya düşdülər, bir neçə yüz kilometr ötü. Kanada dövləti protest qaldırdı. Onda Reagan dedilər ki, yerli Amerikan Milli Akademiyasına tapşırdı ki, orada belə bir qurum var, ki, siz tədqiqat aparın və qeyri-rəsmi tapşırdı ki, siz elə aparın ki, biz təqsirkar çıxmayaqlar. Amma alimlər aslı deyildilər. Yəni, o belə qurum olsa da, o dövlət büdcəsində oturmamışdı. Onun üçün onlar tam obyektiv təbliğat apardılar və bildirdilər ki, bəli, bu bizim çirkablardır ki, qalxıblar, gediblər və Kanadanın ərazisində düşürlər. Yəni, dövlətdə düzgün mexanizmlər olsa ki, elmin obyektiv fikirləri hara lazımdır çatsın, xalqın fikirləri hara lazımdır çatsın, ekoloji problemlər düzdür, silinmir. Amma xeyli azalır, onların həlli xeyli yüngüldür. Bu şirin suya tələbatın artmalı da, bilirsiniz, bütün dünyada artıq bu proses çox geniş bir şəkil alıb. Məsələn, maraqlı bir şey deyəcəm sizə, BMT-nin hesabatı var, 2050-ci ilə qədər 80 ölkə ümumiyyətlə sudan çox ciddi əziyyət çəkəcək. Və həmin Azərbaycan da bizim ölkəmizdə həmin 80 ölkənin sırasındadır. Nə göstərirlər? Yəni, burada yağıntının miqdarı nəzərə alınır. Bütün məsələlər nəzərə alınır orada, bütün faktorlar. Birinci növbədə yağıntı. İkinci, dünyada baş verilən, BMT-nin həmin hesabatında göstərir ki, 2050-ci ilə qədər əhalinin sayı dünyada 8 milyarda yaxınlaşacaq. 8 milyard olacaq və 5 milyard dünya əhalisi sudan əziyyət çəkəcək və su problemi ilə üzləşəcək. İçməli və təmiz su problemi ilə. Qayıdıram səbəbə. Səbəb nədir? Çox böyük tendensiya var hər yerdə. Dünya ərzaq təhlükəsizliyi. Dünya ərzaq təhlükəsizliyi, Elçin müəllimin bəyəqləri o dediyə, o bir panikadan yaranan bir situasiya düşüb. Dünya o situasiya düşüb. Buna nədir? Dünya ərzaq təhlükəsizliyi məsələsini qoyub ortaya və bütün dövlətlər nə edir? Tarımçılıq, əkinçiliyi inkişaf elətdirir. Bu, məsələn, siz fikir verirsiniz, biz onun bölgədə uşaqlığımız keçirir də. Salyandan ta Bərdəyə qədər, demək olar ki, qoyunçuluq, mallarlıq təsərrüfatları sıxışdırılaraq böyük əkinçilik təsərrüfatlarına çevriliblər və suya olan tələbat 4-5 dəfə artıb həmin əkinçilik təsərrüfatlarını saxlamaqdan ötürü. Bayaqları min illərdən, bəşəriyyət yaranan, yer üzü formalaşandan əgər o ərazilərdə dəmiyyə torpaqlar olub və orada heç vaxt suvarma əkinçilik sistemi olmadığı halda yalnız qoyunçuluq və maldarlıq üçün nəzərdə tutulan ərazilər olduğuna görə suvarma sistemləri ehtiyac olmayıb, amma bu günləri həmin ərazilər ta Salyandan başlayaraq bütün o dəmiyyə torpaqlarımız Bərdəyə qədər hamısı əkin altındadır və buna görə də suya tələbat kifayət qədər artıb və bu proses taxıl ək, obusun ək, bubusun ək ki, ərzaq təhlükəsizliyi ilə bağlı mübarizə və bu proses dünyanın bütün ölkələrinə sirayət edib, yalnız Azərbaycanda deyil. Yəni, əkin təsərrüfatlarına ehtiyac olan şirin su tələbatı dünyada bəlkə də 5-10 dəfə artıb və bu da çox təbii ki, bizim su ehtiyaclarımızla bağlı problemlər. Vaxtımızın məhdudluğunu nəzərə alaraq və sizin sırf ixtisasınızla bağlı olduğuna görə mən sualı... İki sualınız qalıb, onun birini sırf sizdən soruşmaq Buyurun. İstəyirəm ki, yəni Ümumdünya Səhiyyə Təşkilatının 21-ci əsrdə qlobal sağlamlıq üçün çox böyük təhlükə hesab etdiyi iqlim dəyişikliyi, eyni zamanda yoluxucu xəstəliklər, daşqın və ekstremal istilik riskini də artırır. Yəni, mən istəyərdim ki, bax, bununla bağlı hansı tədbirlər görülməlidir, həm də siz bir tibb mütəxəssisi kimi mən istəyərdim ki,
Bu sual sizin cavablandırmanız var. Bilirsiniz, bu çok açık bir diyelim ki cevapları var, bu cevabı var bu sualın. Niye? Eğer hatırlıyorsa bir neçə il bundan önce Kürd aşkını baş verdi ve bizim büyük 2012 ve büyük arazilerimizi Kürd suları bastı, araziler su altında kaldı ve Kürd geri çekildikten sonra onun o daşkın yerinde yaranan bataklıkla, o daşkın yerinde yaranan grunt suları ve o iklimin oradaki değişikliği çok ciddi hastalıklara getirip çıkardı. Mesela ben bir maraqlı bir şey deyim size. Azerbaycan arasında bizim esasen o kurak isti bölgelerimizde kütlevi şekilde yulğun ağızları var. Yulğun ağızları kırmızı kitaba düşüp onun kesilmesi ümumiyyətlə qadağan edilib. Sual alınabilir, bu dekoratif değil, gözelliği yoktu. Bu yulğun ağacı niye? Yulğun ağacının kırılmasını ona göre qadağan elədiler ki, yulğun ağacı atmosfere daha çok buxar, daha çok oksigen bırakan ağaclar kol bitkisi sırasındadır. Ve bunu da kırılması neye getirip çıxarır? Hem o buxarlanma imkanların azalmasına, hem de oksigen təchizatının azalmasına getirip çıxarır. Ve burada da müxtəlif tipli xəstəliklərin yaranmasına getirip çıxarır. Nəticə itibarilə. Neyin? Hem yolxucu xəstəliklərin, tutaq ki, hem vərəm xəstəliyinin, hem digər yolxucu xəstəliklərin. Məsələn, bataqlıq olan bölgələrdə malyarı ağcaqanadlarının yayılma riskleri normalde kimden dəfələrlə çoxdur. Və bilirsiniz ki, malyarı xəstəliyi bəşəriyyət üçün çox dəhşətli ağır xəstəlikdir. Doğru. Və eyni zamanda mən yulğunu misal gətirdim. Niyə? Ona görə ki, o yulğunun yoxa çıxması həmin bölgələrdə bronxial asma xəstəliklərinin daha çox yayılmasına gətirib çıxarır. Nəticə itibarilə. Yəni, belə deyək də, təbiət həm də istisalçıdır. Təbiət həm də immunitet yaradan bir funksiyasını yerinə yetirən bir toplumdur, varlığıdır. Nə qədər ki təbiətə bir ziyan vuracaq, nə qədər ki təbiəti bir istismar eləyəcək, onun istehsal imkanları azalacaq. Nəyi? Təbiət, atmosferdə olan mineralların, atmosferdə olan oksigenin, atmosferdə olan digər bizim azotun və s. və ilaxır lazım olan qalıqların demək istisalı azalacaq və bu da nəticə itibarilə nəyə gətirib çıxaracaq? Müxtəlif tipli xəstəliklərə, zob xəstəliyinə, yolxucu xəstəliyinə, vərəm xəstəliyinə dediyim, tam xəstəliyinə, malyariyanın çoxalması nəticəsində, malyariya ağcaqanadlarının çoxalması nəticəsində dəhşətli malyariya və s. və ilə xəbət. Və ümumiyyə Səhiyyə Təşkilatının çağırışları bunun üzərindəndir ki, biz həm də bu vəhdəti neyinəyək? Qoruyaq, pozmayaq. Təbiətin harmoniyasına. Bəli, harmoniyasını pozmayaq. Siz mənim ikinci ixtisasımdır. Elə mi? Onun üçün mən belə məsələlər var. Xəstəliklərin təbii ocaqları var. Bəli. Bu malariya dedilər. Onun təbii ocaqları bataqlıqlardır. Bəli. Və o bataqlıqlarda iş görülməsə, misal üçün neft tökülməsə, halbuki biz sayırıq ki, bu pisdir. Amma neft tökməsə, o malariya ağcaqanadı orada olacaq və xəstəliyi yayacaq. Və təəssüf ki, bəzən də qurutmaq lazımdır, ümumiyyətlə. Halbuki bu təbiətçilər üçün bəlkə də yaxşı deyil, amma məcbursan, çünki malariyanın mənbəyidir. Malariya özü xəstəlik kimi genetik problemləri yaradır. Genetik xəstəlikləri yaradır. Çünki biz biologiq başa düşürük ki, milyon illərlə malariya, adaptasiya, uyğunlaşma gedəndə bizim genlərimizə elə genlər dəyişikliklər gedir ki, sonra xəstə uşaqlar doğulur. Çox təşəkkürlər İlçin bəy, çox təşəkkürlər İlqar bəy. Biz verilişin sonuna gəlib çatdıq, amma sonda çox qısa olaraq bir dəqiqə ərzində bax bu qlobal iqlim dəyişikliyi, istiləşmənin bu şəkildə qaçılmaz olduğu bir zamanda bu vətəndaş cəmiyyət institutları, təşkilatlar nə kimi fəaliyyət göstərməlidir və nələr etməlidir, həm də bir çağırış edək. Buyurun, sonda. Mən dediyim kimi, bizim əsas vətəndaş cəmiyyətinin məqsədi cəmiyyətin inkişafına təkan verməkdir nəzarət yolu ilə. Bunun üçün biz geniş ekoloji maarifləndirmə aparmalıyıq və nə qədər bizim əhalimiz ekoloji cəhətdən savadlı olsa, o qədər bizim ekoloji problemlərimiz az olacaq. Buyurun, Qar bəy. Mənim çağırışlarım nədən ibarətdir? Biz bu istiqamətdə layihələrimizi daha da çox almalıyıq. Yaşıl dünya bizim tezisimiz olmalıdır. Bütün
İstər ekoloji, istər qeyri-ekoloji sahədə çalışan qeyri-hükumət təşkilatların, vətəndaş cəmiyyətinin üzvlərinin, mətbuatın hər birimiz çağırışlarımıza yaşıl dünya şüarını daxil etməliyik. Eyni zamanda, bax, Azərbaycanda da o tendensiya başlayıb, yaşıllıqların çoxaldılması. Əgər fikir vermişsə, Bakı-Şamaxı yolu istiqamətində xeyli meşə zolaqları salınmağa başlayıb, damcı sistemləri ilə. Mən üzümü həm də kənd təsərrüfatı, aqrar sektorla məşğul olan, bu bilavasitə mənim araşdırdığım sahə olduğuna görə deyirəm, aqrar sektorla məşğul olan iş adamlarına, xüsusən bağçılara tövsiyələrim odur ki, bacardığımız qədər bağ təsərrüfatlarında damcı suvarma sistemlərinə keçək. Bu da çox vacib bir məsələdir. Eyni zamanda əkin, taxıl, bitkin, taxıl və dənli bitkilərin kütləvi əkinlə məşğul olan fermerlərə o pivot sistemlə, suvarma sistemlərinə sürətli keçidi biz təmin etməliyik ki, biz orada su bitkilərinə qənaət edərək şirin su mənbələrimizi, ehtiyatlarımızı qoruyub saxlaya bilirik. Yəni, bax, çağırışlar mənə elə gəlir ki, budur. Çox təşəkkürlər, İlqar bəy. Dəyərli izləyicilər, qlobal iqlim dəyişikliyinə həsr etdiyimiz daha bir görüşümüz burada sona çatır. Proqramımızın qonaqlarını sonda bir daha sizə təqdim etmək istəyirəm ki, Respublika Ornitoloji Cəmiyyətinin sədri, biologiya üzrə fəlsəfə doktoru dosent Elsin Sultanov və ölkənin Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynli ilə bu məsələyə və onun məsələyə aydınlıq gətirmək və onun o problemin həlli yollarını tapmaq üçün müəyyən cavablar sizlərə təqdim etməyə çalışdı. Nə dərəcədə buna nail olduq, qiymətisiz verəcəksiniz. Sağ olun, sağlıqla qalın.